Her vaktiniz xeyir olsun əziz dinləyicilər, əziz bacı qardaşlar. Bugün yenə Bhagavad Gita olduğu kimini oxumaqda davam edirik. Bhagavad Gita 2-ci fəsil 28-ci beyt. Avyakta dani bhutani, vyakta madhyani bharata, avyakta nidhanan yeva, tatraka paridevana. Yaradılmış her şey əvvəlcə təzahür etməmiş halda olur. Arada təzahür edir, məhvedildikdə isə yenidən təzahür etməmiş hala qayıdır. Beləliklə kədərlənməyə nə hacət? Şər, Bhaktivedanta Swami'dir. İki cür filosoflar var. Canın mövcudluğuna inananlar və inanmayanlar. Canın mövcudluğuna inanıp inanmamağımızdan asılı olmayarak kədərlənməyə əsas yoxdur. Veda fəlsəfəsinin ardıcıları canın mövcudluğuna inanmayanları ateist adlandırırlar. Hətta bu ateist fəlsəfini qəbul ediriksə, yenə də kədərlənməyə əsas yoxdur. Yaradılışdan qabaq maddi ünsürlər candan ayrı olub, təzahür etməmiş halda olur. Efirdən hava, havadan od, oddan su, sudan isə torpaq əmələ gəldiyi kimi təzahür etməmiş incə haldan da təzahür etmə başlanır. Torpaqdan cürbəcə şeylər təzahür edir. Misal üçün, torpaqdan təzahür etmiş nəhəng göydələni götürək. O uçulduqda təzahür etmiş haldan təzahür etməmiş hala qayıdır və son mərhələdə atomlara bölünür. Beləliklə, cisimlərin təzahür etmiş yaxud təzahür etməmiş hallarından ötürü kədərlənməyə dəyərmi? Enerjinin saxlanması qanunu pozulmur. Fərq ondadır ki, zaman keçdikcə cisimlər təzahür edir və yenidən təzahür etməmiş hala qayıdır. Nə olursa olsun, hətta təzahür etməmiş halda da heç nə yox olmur. Həm əvvəldə, həm də axırda bütün ünsürlər təzahür etməmiş halda olur. Yalnız arada təzahür edir və maddi nöqteyi nəzərdən onların arasında heç bir fərq yoxdur. Gəlin sonundan bunu davam edək şərhi. Deməli, burada təzahür etmək və təzahür etməmək haqqında burada Bhaktivedanta Swami yazır və misallar çəkir ki, deməli, ətrafda gördüklərimiz nə varsa, bunlar əvvəlcədən təzahür etməmiş halda olur, sonradan təzahür edir, sonra yenidən təzahür etməmiş hala qayıdır. Hər bir şey biz götürə bilərik. Götür, elə bu bədəni götürək. Bu bədən əvvəl mövcud olmayıb. Lakin zamanın müəyyən anında və ata-ananın, deməli, ata-ananın cinsi münasibətindən bu bədən formalaşıb, əvvəlcə balaca bir forma alıb, deməli, düşəyimlərdən forma əmələ gəlib, bu forma böyüyüb, nəhayət dünyaya gəlib və bu proses 9 ay müddət ərzində deməli, bu bədən formalaşıb və zaman gələndə bu indi aralıq məsafədə bu bədən yaşayır və zaman gələndə bu bədən ya torpağa məhkum olunur, ya yandırılır, ya da quşlara yem olur. Fars müxtəlif sivilizasiyalarda, müxtəlif mədəniyyətlər bunu müxtəlif cür edir. Yəni, bu bədən yenidən deməli, dağılır, yox olur və atomları bölünür. Ona görə deyir ki, burada Krishna deyir ki, bədəndən ötürük, bu müvəqqəti olan təzahür etmiş şeylərdən ötürük kədərlənməyə dəyməz. Hər bir ağacı götürək. Əvvəlcə o müəyyən bir yerdə, məsələn, 100 il əvvəl orada bir balaca bir tumurcuq olub. Biz onu görməmişik, lakin bu tumurcuqdan bir ağac meydana gəlir. Zaman gəlir, bu ağac quruyur, deməli, parçalanır, tamamilə dağılır, sonra da mövcud olmur. Yəni, bu təzahür etmək, üzə çıxıb, yox olmaq, bu proses məhz bu maddi dünyanın bu prosesidir. Və Bhaktivedanta Swami bu burada həmçinin binanı, böyük bir binanı misal çəkir. Əvvəlcə o bina olmur, sonra da müəyyən deməli, proyekt çəkilir. O, deməli, üzə çıxır, deməli, maddi elementlər birləşdirilir, bundan bir əmələ gəlir. Bir bina sonradan bu bina dağılır və o atomlara çevrilir. Başqa bir tullanır, haradasa nəyəsə dəyişir, formasını dəyişir, tamamilə təzahür etməmiş hala gəlir. Yəni, bundan ötürü
Burada Krishna Arjuna'daki kederlenmeye ne denmez? Biz görebilir ki burada ardıcıl olarak Krishna Arjuna'nın beden ve ruh hakkında fergi anlatmaya çalışır. Çünkü insan bu bilgiyi almadan bu beden konsepsiyasının təsiri altında yaşayacak ve ona göre her bir halda, yani bu bedenle bağlı gördüğü ne varsa onu özününki hesab edecek ve ona göre kederlenecek. Ve bu kederin olmaması için mesela insan müəyyən bir şey müəyyən müddətdə təzahür edib, təzahür etməmiş hala geldiğini anlamalıdır. Burada həmçinin Bhaktivedanta Swami Veda fəlsəfəsi ardıcıllarının canın mövcudluğuna inanmayanları ateist adlandırmasını təsdiqləyir. Və ateist odur ki, o deyir ki, mən Allah'a inanmıram, mən cana inanmıram, sadəcə hər şey təzahür edir və biz yaşayırıq bir müddət sonra bu dünyadan gedirik. Baxmayaraq ki, o biz deyir, lakin o həqiqətdə ruha inanmadığına görə o özünü bu bədənlə yeniləşdirir və bədənin bir müddət doğulduğunu və özünün doğulduğunu hesab edir və sonradan özünün öldüyünü hesab edir. Bu mənada o özünü bədənlə daha qaba formada yeniləşdirdiyinə görə, daha deməli kobud surətdə özünü bədənlə yeniləşdirdiyinə görə öz ruhunu, öz şəxsiyyətini və o da bu dünyadan köçür. Bu mənada Veda ardıcıları, ruha inanan Veda ardıcıları ateizmdə olan bu anlamı da müvəqqət hesab etdikləri üçün məhz burada onları ateist kimi baxır, sadəcə bu bədənin mövcudluğuna inandığı kimi baxırlar və son nəticədə bu mənada baxanda da hətta belə deməli bu bədənin təzahürindən asılı olaraq insan onun üçün kədərlənməyinə dəyməz. Yəni bizim davam eləyək. Əgər Vedaların maddi bədənlərin vaxt keçdikcə dağılması antamante imedeha, canın əbədi olması nitya yoxda şəririna barədə müddəasını qəbul ediriksə, yəni materiyanın deməli təzahür edib yox olmasını və ruhun zərbədə olmasını qəbul ediriksə, unutmamalı ki, bədən paltara bənzəyir. Paltarı dəyişərkən kədərlənmək nəyə gərək? Əgər insan öz paltarını dəyişirsə, bir paltardan başqasını giyinirsə, birini çıxarıb obisini keçirsə, başqa paltarı giyinirsə, heç bir insan onun üçün kədərlənmir. Bu sadəcə başa düşür ki, bu paltardır. İndi qış fəslidir, mən qış paltarı giyəcəm, yaz gələndən bu yaz paltarını çıxarıb. Qış paltarını çıxarıb, təzəsini giyəcəm. Və yaxud elə gündəlik gəlsə, insan paltarını dəyişirsə, heç vaxt kədərlənmir ki, mən niyə görə dünən giydiyim paltarı bugün giyməliyəm və yaxud bu söhbət qalxmır. Çünki burada məhz bədənin paltara bənzədilməsi ilə insanın kədərdən azad olması ilə yaxınlığı var. Yəni, insan bədəni paltara bənzədərsə və onun paltarı dəyişməsi ilə kədərlənməsi ehtiyacı yoxdur. Əbədi canla müqayisədə maddi bədənin həqiqi mövcudiyyəti yoxdur. Onun mövcudluğu yuxuya bənzəyir. Yuxuda göydə uçduğumuzu yaxud da şah kimi taxta əyləşdiyimizi görə bilərik, üzr istəyirəm. Lakin oyandıqda aydın olur ki, nə göydəyik, nə də taxta. Belə Veda fəlsəfəsi maddi bədənin mövcud olması faktına əsaslanaraq hamını özünü dərk etməyə çağırır. Beləliklə, insan canın mövcudluğuna inanıb inanmamağından asılı olmayaraq bədənin itirilməsindən ötürü kədərlənməməlidir. Yenə də həmən mövzuda, əgər insan yuxuda görürsə, o taxta əyləşib, Bhaktivedanta Swami belə izah edir və yaxud göydə uçur, yuxudan ayılandan sonra artıq bunlar baş vermir. Həmçinin ruhu dərk etmə yoluna durmuş insan buna qədərki olan şuuru axsaqlıqlarının, yəni şuurundakı olan səhv anlamları aradan qaldırır
Öyle bir ki o yuxudan ayılır və görür ki, həqiqətdə isə o başqa bir şeydir. Ona görə yuxuda gördükləri o, artıq həyatda olduğu o deyil. Məhz bu mənada ruhi dərk etməyə nail olmuş insan əvvəl etdiklərini, əvvəl etdiyi gördükləri işlərin onunla heç bir sıx əlaqəli olmamasını, yəni ruhla heç bir sıx əlaqəli olmamasını sadəcə bədənin saxlanmasından ötürü, bədənin yaşamasından ötürü, özünü bu bədən hesab etməsindən, bədən etməsi, hesab etməsi ilə əlaqəli idi və nəticədə isə o ya kədərlənirdi, ya da müvəqqəti olaraq sevinirdi. Bunlardan azad olmaq üçün Krişna Arjuna'ya verdiyi biliklə tədricən onu gətirib ruh haqqında dərk etmənin tədricən onu açacaqdır. Və Bhaktivedanta Swami'ya şərhlərində bildirir ki, insan canın mövcudluğuna inanıb inanmamasından asılı olmayaraq bədənin itirilməsindən ötürü kədərlənməməlidir. Mən öz həyatımda belə olub ki, mən atam dünyasını dəyişəndə mən böyük kədərə qərb olmuşam və hardasa bir aydan biraz çox müddətdə bu dövrdə mən heç cür özümə gələ bilmirdim. Bu psixoloji bir gərginlik idi və bununla bağlı mən hətta bununla bağlı mən öz maraqlarımı aydınlaşdırmaq üçün niyə axı, məsələn, belə bir insan, bu dünyadan dindar insan, gözəl bir insan və hər bir insan öz atasına buna aid eləyə bilər. Yəni, təkcə bu mənə aid deyil. İnsan sevdiyi atasını, anasını və sevdiyi bir insanın, gözəl bir insanın bu dünyadan köçməsindən narahat olaraq həyəcanlana bilər və bu onu sıxıntılar gətirə bilər. Və belə halda ikən, deməli, insan düşünürdü, mən şəxsən düşünürdüm ki, axı bu necə ola bilər? Yaxşı insan necə dünyadan gedə bilər? Bu ondan törür ki, biz sadəcə olaraq bu dünyanın müvəqqətliyinə inanmırıq. Biz, deməli, öz həyatımızın əbədi olmasına incə, deməli, daxili qəlbimizdə bir incə bir maraq var ki, biz həqiqətən biz ölmək istəmirik və bu ölmək istəməməyimizdən biz, deməli, kiminsə ölümünü görəndə biz bundan kədərlənirik. Lakin təəssüflər olsun ki, ruh haqqında biliksizlik ucbatından bu baş verir və biz əgər həqiqəti anlasaq ki, bu müvəqqəti olan bədən onsuz da bizə bir təzahür etmiş formada üzə çıxıb və bir müddətdən sonra o bu dünyadan gedəcəkdir, bu bədən dağılacaqdır və bir kimyəvi elementlərdən ibarət olan oddan, efirdən, sudan, torpaqdan, havadan ibarət olan bu bədən günlərin bir günü bu dünyadan qalmayacaqdır, təzahür etməyəcəkdir. Əgər insan bunu başa düşə bilərsə, onda ruhun varlığına daha çox inana bilər və özünü ruh kimi dərk edərək daha çox, deməli, anlamda öz kədərindən, daha düzgün anlamda öz kədərindən azad ola bilər. Və həqiqətdə bu sıxıntılar bəzən bizi dinin dərkinə gətirib çıxarır, həqiqətin dərkinə gətirib çıxarır. Amma bəzən də olur ki, sadəcə bu sıxıntılar keçəndən sonra biz yenə əvvəlki halımıza qayıdırıq. Bu baxır insanın hansı bu sıxıntıların dərinliyində, o bağlılığının dərinliyindən olan o axtarışları, bağlılıqlardan törəyən o axtarışların dərinliyinə varmasından, əgər insan həqiqətən dərin bir anlamda düşünürsə insan varlığı haqqında, insan dünyaya niyə gəlib, niyə bu dünyadan getməlidir, həyatın mənası nədədir, Allah kimdir, mən kiməm, niyə görə bizim aramızda müəyyən münasibətlər var, niyə görə məhz dini kitablar insanlığa verilir, niyə görə məhz hökmən mən özündən yüksəkdə olan bir haqq deyilən bir anlama inanmalıyam. Və bu suallar insanda yaranırsa, belə halda insan həqiqətən axtarışında möhkəmlənə bilər və Tanrının mərhəmətinə belə insan həqiqətən Tanrı yoluna durub daha dərin bir anlamda ona cəllər sədaqət inkişaf elətdirə bilər. Lakin maddi dünyanın illüziyası elə qurulub ki, biz bu dünyanın o keçəri hallarından bir müddət kədərlənsək də, bir müddətdən sonra yenə bu maddi dünyanın başqa bir illüziyası bizi qapayır, bizi, deməli,
bu dünyanın demeli eş işletmediğin veya sadece olarak bu dünyanın bu borçlarını yerine getirme, öhdəliklerini yerine getirmekten ötürü bizi bu dünyayı yeniden bağlayır ve biz bu axtarışda, o həqiqət axtarışımızı biz itirə bilərik. Mahabharata'da Maharaj Yudhishthira hakkında danışır. Maharaj Yudhishthira o Kurukshetra döyüş meydanında olan beş kardeş, mümin kardeşten büyüğüdür ve hemşin o dini prensiplerden çok haberdar idi. O Şahenşah idi. Ve hele Şahenşah olana kadar onlar, demeli o bir taraş da onun emsi oğlu tarafından sürgüne ehkam olmuşlar. Sürgüne maruz kalmışlar 12 yıl müddetinde. Bu sürgünde yaşadıkları müddette meşede bir defa onun hayat yoldaşı Draupadi suzuyur ve o su temin etmek için onu öz kardeşi demeli dört kardeşlerini o gönderir demeli yakınlıktaki bir gölden su getirmeye. Dört kardeşi bakmıyor ki olur onlar kolu kuvveli, cüsseli bir insanlar ile onlar hamısı bu suyu getirmiş o göle gedəndən sonra geri qayıtmadılar. Nəhayət Maharaj Yudhishthira, geleceğin şahı Yudhishthira geldi oraya. Gördü ki, dört kardeşi dördü de uzanıblar. Bu kardeşler kudretli insanlar idi. Həmçinin bilikli insanlardı. Buna bakmayan onlar dördü de bu gölün sahində uzanıblar ve ölüblər. Demek olar ölüblər, şuursuzdurlar. Ve belə halda o da deməli bu təəccüb içinde o da əyilib su götürmək istəyəndə kənardan bir səs eşidir. O səs ona deyir ki, əgər sən də öz qardaşlarının aqibətini kazanmak istəmirsənsə, onda sən mənim sualıma cavab verməlisən. Onda Yudhishthira baxır, görür ki, deyil, bu səsə cavab ver, deyil, mən hazıram sənin suallarına cavab verməyə. Orada çoxlu suallar verilir, o suallardan biri bu sual idi ki, bu dünyada en heyretli olan bir şey nedir? Onda Maharaj Yudhishthira, geleceğin Şahenşahı Yudhishthira belə cavab verir. O deyir ki, bu dünyada en heyretli şey odur ki, biz gözümüzün karşısında insanların öldüğünü görürük, atalarımızın, babalarımızın bu dünyadan köçdüyünü görürük. Lakin biz özümüzün ölümümüze inanmırıq. Ve biz bu ölümün haçansa bize de deməli qayıdacağını, bizə də gələcəyini, bizə də şamil olacağına inanmı. Bu ən heyrətli bir şeydir. Doğrudan da biz əbədi olduğumuz üçün, lakin bu məxfi surətdə bizim qəlbimizdə qalır, lakin biz özümüzü bu bədən hesab edirik, bu dünyada yaşayırıq, lakin o məxfi bir bilgi, məxfi bilgi bizi həmişə deməli içəridə, içərimizdə o qalır və o üzə çıxıb müvəqqəti olaraq bəzən üzə çıxır, sonradan o yenidən illüzi ilə örtülür. Biz hesab edirik ki, biz ölməməliyik. Və bu ölüm gələndə, bəzən biz bu ölümləri görəndə kənardan biz buna kədərlənirik. Biz hətta bunları görəndə huşumuzu itirə bilərik. Çünki bu biz buna inanmaq istəmirik. Çünki biz bu dünyanın müvəqqəti olduğunu inansaq da belə, lakin özümüzün ölümlü olmasını istəmirik. Məhz burada o həqiqi bilik içeride yuxudadır, uyuyur, lakin daxildə olan o istək, ölmək, istəməmək istəyi bu bizdə qalır. Çünki biz əbədi ruhi varlıqlarıq. Əbədi ruhi varlıq heç vaxt ölmür. Çünki o Allah kimi, Ali Uca Tanrı kimi əbədidir. Onun ayrılmaz hissəci olduğu kimi, onun kimi əbədidir. Ancaq bu maddi bədən dünyasında, illüziyada olduğumuz ikən biz özümüzü ölümlü hesab edirik deyə bəzən bu ölüm halı görəndə biz özümüzün də öləcəyini hesab edirik. Lakin bir müddətdən sonra biz yenə də bunu illüziya bizə örtür, biz yenə də bunu yaddan çıxarırıq. Məhz bu mənada deməli bu heyrətli bir şeydir. Həyat davam edir, biz deyirik həyat davam edir. Lakin insan özünü həqiqi mahiyyətin ruh kimi dərk eləyəndə artıq bu kədər hissi onu tədricən tərk edir. O tədricən şuurlu surətdə bu həyatını, öz borclarını yerinə yetirərək yaşayır və zaman gələndə bu təzahür etmiş bu bədəni tərk edərək özünün növbəti, deməli, qismətini və yaxud növbəti həyatını başqa bir halda istər cənnətdə, istər Allahın yanında, istər də növbəti bir bədən formasında bu dünyada davam edir.
Ona görə bilik sahibləri məhz insanın Tanrıya qayıdışını təklif edirlər, məsləhət görürlər ki, insan Tanrıya qayıdışla məhz bütün bu maddi dünyanın istirablarından azad ola bilər və həyatın həqiqi məqsədinə yetişərək tam xoşbəxt olar. Onun bu dünyada axtardığı xoşbəxtliklərin müvəqqəti olduğunu anlayaraq, onlardan tam, deməli, bu müvəqqəti xoşbəxtliklərin onu gəlib getməsindən tam imtina edərək əbədi xoşbəxtliyin nə olduğunu anlaya bilər. Belə halda o tam əbədi xoşbəxtliyə, Tanrı məskəni yetişərək əbədi olaraq orada qala bilər. Və mən burada bitirmək istəyərdim və çox sağ olun, minnətdarım dinlədiyinizə görə. Maraqlı olduysa xahiş edirəm sizi paylayın və bölüşün başqaları ilə bəyənin və çox insan ruh haqqında bilikdən məlumatlı olsun. Minnətdarım sizə, Hare Krishna.